Hamınızı salamlayıram. Bugün iş yerindən biraz çəkiliş eləyə bildim. Onu sizinlə bölüşmək istəyirəm. Onu deyim ki, ilk növbədə bütün konditerlər öz stoluna gələrkən səhər-səhər su, beləncinə ruletlər və qaymaq kremini gətirməlidir özü üçün. Sonra bizə beləncinə bir kağız verirlər. Bunun adı naryad adlanır. Burada tort haqqında bütün məlumatlar yazılıbdır. Bugün məndə 3 naryad olub, bu onlardan birincisidir. Burada mənim əl haqqım yazılıb, skulptorun əl haqqısı yazılıbdır və tort haqqında bütün məlumatlar yazılıbdır. Məsəl üçün, yazılıb ki, tortumuz olmalıdır 2 kilogram. Komentariyalarda nə rəngdə olsun, nə tər olsun, onlar yazılır. Baxın, 2 kilogram olmalıdır. Və aşağıda da yazılıb ki, mütləq kommentariyanı oxumaq lazımdır. Orada sifarişçinin istəkləri yazılır. Yazılıb ki, piqurkalar olmasın. Demək, tortun üstündə ad günü mübarək yazısı olsun və zakaz eləyənin adı olsun. Digər tərəfdə də tortun şəkli və tərkibi nədir, o yazılıbdır. Məsəl üçün, digər tərəfdə yazılıb ki, tərkibi Sancho Pancho tortu olsun. Bu da tortumuzun şəklidir. Baxın, belə olmalıdır tortumuz. Naryadı oxuduqdan sonra gedirəm, lazım olan padloşkanı götürürəm. Baxın, burada padloşkalar var, nəzik var, qalın var. Santimetrlərlə hamısı qoyulubdur. Lazım olanını götürürəm və gedirəm xaladenik skladına. Xaladenik skladında bizim konditerlərimiz artıq tortları hazırlayıblar, düzüblər ora. Ki mənə lazımdır, gedir özünə götürür, kəsir götürür. Məsəl üçün, mənə tort sancı pançı lazımdır. Baxın, xaladenikdəyəm. Açıram və burdan özümə lazımlı qədər tort kəsirəm. Baxın, artıq kəstim, götürdüm. Bu kələtcə 2 kiloluq tort üçündür. İndi bunun ölçüsündə tortumuzu yumru kəsəcəm. Baxın, tortumuz belə oldu və indi üstünü qaymaqlayıram. Qaymaqladıqdan sonra mütləq qaymaqlamaq lazımdır. Və mütləq bu biskvit ruleti ki var, bunu mütləq üstündən örtmək lazımdır. Bu tortumuzu düzləşdirmək üçündür. Bunu hamı eləyir. Yəni, qaymaqlı tort olsa da eləyirik, mastikalı tort olsa da eləyirik. Baxın, beləncində büsbütün tortun üstünü örtürəm. Bunu tortumuz düz olsun deyən eləyirik mastikanın altından. İndi üstünü nəzik qat krem eləyəcəm ki, mastika yapışsın. Çox nəzik qat eləməliyik. Ondan sonra naryadı da götürürəm, gedirəm sklada. Axranik mənə mastika verir. 1 kilo torta 250 qram mastika düşür. Məndə 2 kilo olduğuna görə 500 qram mastika veriblər. Mastika yumuşaqdır. Onu sini rəngə boyuyuram və lazımı qədər yayıb tortumuzun üstünü örtürəm. Yumşaq mastika ancaq tortun üzərini örtmək üçündür. Yerdə qalan nə varsa hamısını bərk mastikadan eləmək lazımdır. Baxın, bu bərk mastikadır. İndi mən yazıları bu mold köməyi ilə düzəldəcəm. Hərfləri əzmədən çıxartmaq üçün mütləq moldu 1-2 dəqiqəlik marazilkaya qoymaq lazımdır. Baxın, artıq tortumuzun üstünə düzdüm hərfləri və üstünü bitki yağı ilə yağladım. Tortumuz belə oldu. Buyurun, öz şərhlərinizi yazın. Bizimlə qalın, hələlik.